İlk papaq bizə atıldı. Keçən çərşənbədə atmışlar. Mən də Bayram, o sənin qapına papaq atan, elə sözün əsl mənasında papağını atıb gedib. Zaten sənin canlılarında, sən və sənin kimlərinin canlılarında hədiyyə atanlar elə papaq atmış kimi bir şeydir. Nəsə onu qoyaq qırağa, yəni mövzu bayram mövzusu deyil. Bu biri bayramın mövzusudur, çərşənbədən söhbət gedir. Əvvəllər məsəl üçün qonşular bir-birini tanıyardı. Qapısını döydüyü, papaq atdığı insanları bilərdi ki, bu evdə məsləhətli insan yaşayır, yoxsa bu evdə və yaxud da hansısa xəstəsi var, nəyi var, bəlkə bu evə ayıbdır bu qapını döymək, nə olsun ki bayramdır. Əvvəllər hamı bir-birini tanıyırdı, qonşular bir-birindən əlaqəli idi. Çox təəssüf ki, indi həmin nə o mehribançılıq var, nə qonşuluq var. Heç bir şey, hər bir şey elə bir itə-itə gedir də, belə deyək. Əvvəllər məsəl üçün hamının imkanı var idi. Deyək ki, bu qonşunu tanıyırsan, əxlaq zat, hər bir şey qaydasındadır. Sadəcə ürək açılığınla gedib döyürdün ki, bunun Nujel qapısında evində bir şəkər burası yoxdur, paxlavası yoxdur. Nəsə qoyacaq da o qaba. Yəni papağa nəsə qoyacaq. İndi də ki, Allah bunların insafını kəssin. Bu belə deyək də, bu süni qaldırmalar, hansı ki bayram qabağı produktun qiymətini qaldırır, hər şeyin qiymətini qaldırır ki, bayramdır. Yaxşı, sən bu bayramda qazanma 1000 manat, qazan 700 manat. Məsəl üçün deyirəm. Sən nə itirirsən? Ən azından hansısa bir kasıb bundan faydalanır. Gedirsən iydənin, inabın qiyməti od bahasına. Şəkərbura bu dəqiqə mən bilirəm ki, mənzillərdə uşaqları sevindirmək üçün və yaxud da qapısına qapı döyülər deyin, gedib borçxası nəsə tapır axı 3 dənə şəkərbura, 3 dənə paxlava, hansı ki, Allah öləndən rəhmət etsin, mənim mamam şəkərburanı bizim evdən də savay, yəni ki, hamının evində elə idi. Belə yekə bir ləyənlər var idi, ondan bir şəkərbura paxlava, hamısı da kravatın altına yığılardı, üstü də örtülərdi ki, bu bayramın məsələn faydalı. Bayrama qədər düzdür, indi uşaq idik, yeyirdik, amma bayrama azuqəmiz var idi, bayram azuqəsi var idi. İndi çox təəssüf ki, yəni ümumi vəziyyəti deyirəm ki, yəni bayram keçirtməyə, şəkərbura paxlavadan söhbət gedir. Yəni ki, şəxsən mən subyektiv fikrimdir ki, yəni bu mən bilirəm ki, məni kimi də bir neçə qonşumda o imkan yoxdur. Məsəl üçün həmin o necə deyim, bolna bol şəkərbura paxlava. Təbii ki, hamı gedir 3 dənə, 5 dənə alır dediyim kimi. Yəni əvvəl hər şey mehribançılıqla bərabər də, yəni bu bayramlar daha təntəraqlı keçirdi. Bugünkü gündə var, məsələn, Allah hamıya imkan yetirsin. Düzdür, təbii ki, heç kim acından ölmür. Hamının 5 manat nəsə bayram qeyd etməyə imkanı çatır. Ancaq bugünkü gün hansı ki o bolna bol məclis quran, evində hər bir şey, şəkər burasından paxlavasına kimi hər bir şey hazır olan insanlar vallahi heç bayramı evdə keçirtmir. O bayramı gedir hardasa istirahət edir. Qayıdıb gələndə də bayramdan sonra başlayır o azuqələrlə, onda da nə papaq atılan vaxt olur, nə qapı döyülən vaxt olur. Yəni bayramlar sona çatmış bir həddədir, hansı ki, dediyim səbəblərin, yəni ki, sadalayıram. Bir, qonşuluqlardan mehribançılıqlar, nə bilim, bir maddi durumlar, bir də ki, insanların, yəni, qapı məsləhətsiz insanlar çoxalıb. Hansı ki, bayaq dediyim kimi, qapısını döyəcək insanlar. Allah xalqımıza bol-bol ruzu yetirsin. İnşallah ki, tək əmin-amanlıq olsun, yəni insanlar sağlam olsun, gözəl həyat yaşasın. Eyb yox, bayramları zəif keçirsək də olar. Allah xalqımızı, dövlətimizi qorusun və buradan da hər kəsin çərşənbəsini təbrik edirəm, qarşıdan gələn bayramlarını da təbrik edirəm. Allah xalqımızı, dövlətimizi qorusun, balalarımızı qorusun. Bugünkü gün papaqlar atılır, balalar sevinci xatirinə də. İndi təbii ki, mən boyda 40 yaşında kişi papaq atası deyiləm. O uşaqların həvəsi üçün bütün valideynlər də əldə əyaqda olub, belə deyək. Bayramınız mübarək, əziz xalqım. İnşallah deyək ki, hər şey yaxşı olsun. Allah məsləhətli insanlarımızı çoxalsın, yaxşı qonşularımızı çoxalsın. Süfrənizdə bol ruzu olsun inşallah. Allah balalarımızın üzünü daima sevindirsin inşallah. Bayramlarımız bol olsun. Bir mövzuya da qayıdım ki, yəni bayramların olmağı bu ölkədə gözəl bir şeydir. Yəni bu yaxınlarda şahid oldu 8 martda kişilər var ki, hansısa kasıb var, kiməsə 1 manatını qıymır. Amma arvad onu elə qəşəng xərclətdi 8 martda. O ya balıncın altına qoyduğu, kassaya qoyduğu, seyfə qoyduğu pulları arvadlar Allah canlarını sağ eləsin. Yaxşı xərclətdi və ölkədə o bəzi deyək ki, dövriyyə oldu. Yəni belə lazımdır. Belə lazımdır ki, o sevinç kırırsa kişilərimiz pul xərcləsinlər. Yəni təbii ki, olan yerdə yəni kırısalığı deyilən o imkanlı adamlardır. Pul gəldikcə kırısalıq xarakteri daha da yuxarı qalxır. Allah ürəyi təmiz olan insanlarımızı qorusun. Yetirsin ki, biz də kimlərəsə dəstək olaq, kimlərəsə ya dövlətimizə dəstək olaq, ya xalqımıza dəstək olaq, ya hansısa bir imkansızlara dəstək olaq. Yəni mən bunu arzulayıram bu bayram günü. Bayramınız mübarək əziz xalqım.